İfo Xəbər kanalımıza hoş gəlmisiniz. Erməni vandalizmçiləri kanalımızı şikayət edir. Hər kəsdən kanalımıza abunə olmağı, videonu bəyənib müzakirələr bölməsində böyük hərflərlə Qarabağ Azərbaycandır yazmağınızı xahiş edirik. Öncədən hər kəsə təşəkkürlər. Ermənistanda iki seçim ola bilər, lakin indiki başnazir və komandasının reytingini nəzərə alsaq, onlar prezident seçkilərinə getməyəcəklər. Çünki onlar mer seçkilərinə belə qorxa-qorxa qoşuldular. Konkret Azərməni mediasına istinadən xəbər verir ki, bu fikirləri politolog Alin Gevondyan səslənirib. Bu qədər pul paylaya, inzibati təzyiq göstərə bilməzlər, çünki insanların soyuducuları boşalır, sosial problemlər isə nifrət doğurur. Nifrətdən hərəkətə gedən yol isə çox qısadır. Hakimiyyət modelinin dəyişdirilməsinə gəlincə, əminəm ki, Nikol Paşinyan prezident olmaq istəyir, amma fərqli şəkildə, yəni seçkisiz. Paşinyan istəyir ki, onu parlament seçsin. Amma bundan əvvəl konstitusiya referandumu keçirilməli və səlahiyyətlərdə dəyişiklik olmalıdır, deyə erməni politoloq vurğulayıb. Gevondyan əlavə edib ki, prezidentin güc və xarici siyasət blokunun rəhbəri olması konstitusiyada əksini tapmalıdır. Bir növ başnazir postu yaradacaqlar və iqtisadiyyatın idarəçisi də məhz olacaq. Yəni, Ermənistanda parlamentli yarı prezident modeli olacaq, deyə Gevondyan fikirlərini tamamlayıb. Azərbaycan-İran dövlət sərhədinin işğaldan azad olunmuş 132 kilometrlik hissəsi Azərbaycan sərhədçiləri tərəfindən nəzarət altına götürülüb. Bu istiqamətdə sərhəd mühafizə infrastrukturunun bərpa olunması sayəsində əvvəlki dövrlərdə bu ərazilərdən keçən narkotrafika ciddi zərbə endirilib. Bu barədə Xaraza Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən məlumat verilib. Bildirilib ki, Azərbaycan-Rusiya dövlət sərhədində demarkasiya işləri davam etdirilib. Hal-hazırda 178 ədəd sərhəd nişanı quraşdırılıb. Azərbaycanın dəniz təhlükəsizliyi strategiyasına uyğun olaraq dənizdə neft-qaz infrastrukturunun mühafizəsi məqsədi ilə Dövlət Sərhəd Xidməti sahil mühafizəsinin sərhəd gözətçi gəmilərinin sualtı mühafizə imkanları gücləndirilib. Gəmilərin idarə etmə heyətlərinin peşəkarlığı təkmilləşdirilib, dəniz yolu ilə narkotik qaçaqmalçılarına qarşı effektiv mübarizə aparılıb. Fevralın 2-sində Bakıda Azərbaycan Gənclərə Gününün 25 illiyinə həsr olunmuş Gənclər Forumunda iştirak edən Prezident İlham Əliyevin çıxışı tarixi və mühüm tezislərlə yadda qaldı. Əliyev gənclərin Qarabağdakı rolundan ötən əsrin 90-cı illərin əvvəllərində ölkədə mövcud olan acınacaqlı durumdan, ermənilərin xalqımıza qarşı törətdiyi və şiriklərdən və s. digər vacib məsələlərlə bağlı danışaraq Azərbaycanın gələcək inkişafına əsas konturlarını açıqladı. Prezidentin toxunduğu ən mühüm məsələlər içərisində milli mənəvi dəyərlərin qorunmasının vacibliyi ilə bağlı söylədiyi fikirlər idi. Bu fikirlər icrası bütün dövlət qurumlarının, televiziyaların ayrı-ayrılıqda müxtəlif sahələrdə çalışan vətəndaşların fəaliyyətlərinin əsas istiqamətinə çevrilməlidir. Əgər milli mənəvi dəyərlərimiz olmasaydı, bugünkü Azərbaycan hansı vəziyyətdə olardı? Erməni qəsbkarlığına, üzləşdiyimiz soyqırımlara baxmayaraq, Azərbaycan xalqı əsrlər boyu öz mental tarixi dəyərlərini qoruyub saxlamağı bacarıb. Müstəqil Azərbaycanın milli mənəvi dəyərlər üzərində qurulduğu nəzərə çatdıran Prezident Əliyev qeyd edir. Bir halda ki, azad olmağımız dövrdə əsrlər boyu həm müstəmləkə, həm başqa ölkələrin tərkibində yaşadığımız dövrdə, əgər biz bu dəyərləri qoruyub saxlamışıq, indi əlbəttə biz bu dəyərləri qoruyub saxlamalıyıq. Zənnimcə, ən vacib olanı da məhz budur. Azərbaycan kənar təhsillərdən, xüsusilə qrant layihələrlə gənclərin zombiləşməsinə yönələn qlobal elementlərdən imtina etməlidir. Artıq qloballaşma termini kütləşib, dəyərini itirib və məhz bu ad altında müxtəlif dünya xalqları, xüsusilə də müsəlmanlar ciddi mənəvi terrora məruz qalırlar. Sanki əksər ölkələrdə qlobalistlərlə milli mənəvi dəyərlərin daşıyıcıları olan qüvvələr arasında savaş gedir. Ölkələrin daxili işlərinə müdaxilə halları artmaqdadır. Son günlər Qarabağdan xoşa gəlməz xəbərlər gəlir. Separatçı rejim qondarma konstitusiya islahatlarına başlayır, ərazilərin işğaldan azad edilməsi haqqında qanun qəbul edir, sülh məramlarla birlikdə separatçılar da bizim maşınları yoxlayır və s. Arayıqın qondarma konstitusiya islahatı öz mövqelərini gücləndirməyə hesablanıb.
Ötən ilin sonunda Paşinyanın Qarabağın statusu Azərbaycan Konstitusiyasına uyğun həll edilməlidir açıqlamasından sonra separatçılarla İrəvan arasında fikir ayrılığı dərinləşib və Araik Qarabağ klanının üzvlərlə yaxınlaşma xəttini tutub. Ərazilərin azad edilməsi qanunu da keçmiş Dağlıq Qarabağ Muxtar Vilayətinin ərazisinə daxil edilən Şuşa, Hadrut və digər ərazilərə iddia edilməsi məqsədi daşıyır. Separatçı rejim bunun mümkün olmadığını anlayır, lakin bu iddianın rəsmiləşdirilməsi Qarabağ klanı ilə həmrəli nümayiş etdirməyə hesablanıb. Bunun fonunda Azərbaycan maşın karvanını sülh məramlarla birlikdə separatçıların da yoxlanması əzələ nümayişidir. Ruslar terrorçu rejimin mövcudluğunu nümayiş etdirirlər və bu, həm də Prezident Əliyevin Laçın dəhlizinə faktiki biz nəzarət edirik açıqlamasına praktiki formada cavab verilməyə hesablanıb. Rusların və separatçıların ərazilərimizdə olduğu müddətdə belə təxribatların bu və ya digər formada davam edəcəyi bəllidir. Bakı Birləşmiş Ştatları bu prosesdə yanında görmək istədiyini açıqladı. Qafqaziya və Amerikanın dəstəyi ilə reallaşa bilər. Prezidentin köməkçisinin mühüm açıqlamaları və politoloqların şərhi. Prezidentin köməkçisi, Azərbaycan Respublikası Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyev, Kaspiyan Polisi Sintrin təşkil etdiyi ABŞ-Xəzər diplomatik münasibətlərinin 30 ili adlı webinarda Ermənistanla bağlanacaq sülh sazişinin bəzi məqamlarını və şərtlərini açıqlayıb. Hikmət Hacıyevin sözlərinə görə hərbi işğal faktı sona çatıb və Azərbaycan güc tətbiq etməklə dövlətlərin beynəlxalq səviyyədə tanınmış sənədlərinin dəyişdirilməsinə dair yanlış nümunəyə son verib. Bildirib ki, Azərbaycan tərəfdaş və qonşu ölkələrlə birlikdə Cənubi Qafqazın münaqişə və müharibədən azad regiona çevrilməsi istiqamətində fəaliyyət göstərir və regionun parçalanmadan inteqrasiyaya qarşılıqlı faydalı əlaqələrə əsaslanan regional əməkdaşlığa yönəlməsinə çalışır. Prezidentin köməkçisi qeyd edib ki, Ermənistan və Azərbaycan arasında sülh sazişinin imzalanmasına dair danışıqlar beynəlxalq hüquqa uyğun aparılmalıdır. Bu saziş beynəlxalq hüququn fundamental norma və prinsiplərinə, xüsusilə də ərazi bütövlüyü və ölkələrin suverenliyi prinsiplərinə əsaslanmalıdır. Regionun yeni brending strategiyasına ehtiyacı var. Azərbaycan inteqrasiya edilmiş Cənubi Qafqaz regionunun inşası üçün öz rolunu oynamağa hazırdır. Biz burada ABŞ-ı vacib tərəfdaş kimi görürük. Hikmət Hacıyevin biz burada ABŞ-ı vacib tərəfdaş kimi görürük deməsi də maraqlı və mühüm detaldır. Azərbaycan Güney Qafqazda sülh və əminamanlıq yaradılmasında Birləşmiş Ştatları özünün ən yaxın mütəfiqi kimi görməkdə maraqlı olduğunu gizlətmir. Bəs buna Rusiyanın mövqeyi necə olacaq? Ukraynada Vaşinqtonla müharibə vəziyyətində olan rəsmi Moskva ABŞ-ın Güney Qafqazda sülh və əminamanlıq yaradılması prosesinə rol almasını qısqanclıq qarşılamayacaq ki, prezidentin köməkçisi regionda açılacaq yeni dəhlizlər, xüsusilə də Zəngəzur dəhlizi barədə də söz edib. O deyib ki, Zəngəzur dəhlizi Ermənistanı blokadadan çıxara və geniş quru əlaqələri olan ölkəyə çevrilə bilər. Xüsusən Qarabağda sıx bir çalışma var. Əkinçilikdən heyvandarlığa, sənayədən yollara qədər sıx çalışma var. Bu mövzuda da qarşılıqlı görüşlər yolu ilə irəliləyişlərin necə olacağını bunun müdafiə və təhlükəsizliyə təsirlərində dəyərləndirdik. Bunu Türkiyənin Milli Müdafiə Naziri Hulusi Akar, Azərbaycanın Müdafiə Naziri General Polkovnik Zakir Həsənovla birgə mətbuat konfransında deyib. O diqqətə çatdırıb ki, Türkiyə və Azərbaycan prezidentləri Ermənistana barış əllərini uzadıblar. Bu barış əlinin dəyərləndirilməsini gözləyirik. Bu sayədə sadəcə Azərbaycan-Ermənistan və ya Ermənistan-Türkiyə deyil, bütün Qafqazda barışın, sabitliyin, buna bağlı olaraq da rifahın hakim olması üçün səy göstəririk.